Salam, əziz və dəyərli izləyicilərim. Yenə mən və yenə məsləhətlərimlə gəlmişəm. Sizin suallarınızın əsnasında mən məsləhətlər verirəm sizə. Yəni, belə şey çıxmasın, suallar verirsiniz ki, güllərimə necə qulluq eləyirəm. Əsasən də bu gülüm mənim hər videomda olduğu üçün hamı üçün maraqlıdır ki, bu güllə necə qulluq eləyirəm. Bu gül suyu çox sulamayın. Ümumiyyətlə, gülləri çalışdıqca çox sulamayın. Mənim əzizlərim, gözəl bacılarım, güllərə bacılar, xanımlar qulluq eləyir, ona görə deyirəm canım. Bu gül isə, bu pul gülü isə ümumiyyətlə sevmir sulanmağı, yəni çox gec-gec suluyun. İndi mən bugün sizə gül əkməyin yönünü öyrətəcəm. Yəni ki, bu gülüm, bax bu idi, bu gül idi. Nəsə kökü gördüm, xoşuma gəlmədi. Nəsə elə bil, bax görürsünüz yəqin ki, belə heç xoşuma gəlmədi. Ona görə payız olduğu üçün kəsdim. Baxın, bax belə, bəzən belə çox olanda fikirləşirsiniz ki, necə suya qoyaq. Bax belə bir darağa keçirdin, darağın dişlərinə. Bax, sizə hər cürə məsləhətləri verirəm can. Bunu da mənə bir tutum var, gözəl, şirin tutum. Buna da dua gülü deyirlər. Bugün bunu da əkəcəm, inşallah, suda idi neçə gündür. İndi bunu sizin yanınızda əkəcəm, bunları göstərəcəm sizə. Bu isə çaydır, axşamdan mən sabah, cümə günləri mən güllərimi suluyuram. Bu arada cüməniz mübarək olsun, Allah şəhidlərimizə rəhmət eləsin, əskərlərimizi, qazilərimizi pənahında saxlasın. Demək, mən çayla suluyuram. Çayın axşamdan dəmləyirəm. İndi güləkdiyim üçün dibinə də bilmirəm, görünür-görünmür qaraltı var dibində. Qara kömür var, aktivirinin uqol deyirlər. Əzirəm, ondan tökürəm. Çünki bu gülləri belə əkəndə, eləyəndə, kəsəndə istifadə edin. Gülün stresinin qarşısını alır bu. Çox gözəl bir şeydir. Bugün belə bir güldana əkcəm. Qarşok deyirlər rus dilində. Niyəsə çıxa bilmədi. Belə. Belə bir güldana, indi sizə göstərəcəm. Çox xahiş eləyirəm, diqqətlə izləyin. Gülü əkərkən mütləq bu drenajdan, dipçək daşı da Azərbaycan dilində, drenajdan istifadə edin. Mütləq gülləriniz üçün o qədər xeyirlidir. Bunsuz əkəndə güllərinizi, mənim güllərinin hamısının altında var. Bunsuz əkəndə güllər tez xarab olur, tez çürüyür. Bax, altdan bundan tökürsünüz bu qədər. Bu isə xüsusi gübrəli torpaqdır güllər üçün. Çalışın, belə istifadə edin, bu torpaqdan istifadə edin. Baxın, drenajın üstündən tökürəm. Baxın, mən güllərimi o qədər sevirəm. Hər səhər bunlarla söhbət edirəm. Dualar edirəm. Bax, indi bugün bu güllər bizə dualar edəcəkdir. İnanırsınızmı? Mən çox inanıram. Mən xəstə olanda, evdə bir şey olanda, biraz vəziyyət çat pisləşəndə, nəsə problem olan kimi güllərim solur. Onlar o dəqiqə hiss eləyir. İnanın ki, hiss eləyirlər. Mən evdə olmayanda xarab olurlar. Düz deyək, qızım suluyur, amma onlar onu hiss eləyir. Çünki mən hər səhər bunlarla söhbət eləyirəm. Hər cümədən cüməyə mən güllərimi suluyuram. Sizə də məsləhət verirəm ki, siz də cümədən cüməyə suluyun. Bunları gec-gec suluyunca. Bu isə tutumun verdiyi dua gülüdür. Allah düşərdə eləsin, inşallah. Bunu belə əkdik. İndi isə bu birisini yenə bu vəziyyətdə drenajı tökdüm. Güllərimin hamısını elə eləyirəm mən canım. Üstünə yenə kübrəli xüsusi torpağı. Bunu da bura elədim. Bəyək göstərdim sizə ki, bu biraz xoşuma gəlmədi. Ona görə payız ayı olduğu üçün kəstim. Neçə gün suda saxladım. Suyun da içində aktivirinə uqol tökdüm. Və indi bunun özün suyundan və çaydan sulamaq lazımdır. Bu isə dediyim kimi axşamdan dəmlədiyim, əllərim torpaq oldu, bağışlayın, axşamdan dəmlədiyim çayda içində də aktivirinə uqol, yəni qara kömür töhmüşəm. İndi bugün cümədir, bunlar, həm də bunları əhmişəm, sulamaq lazımdır, ona görə bismillah eləyib suluyuram. İnşallah bu güllər də bizim hamımıza dualar eləyər, şəhidlərimizə, ölənlərimizə rəhmət oxuyar. Bu gülü çoxdandır, pul gülümü sulamırdım, ona görə bu cümə onu da suladım. Çox sulamayın. Gözəl bacılarım, düşərli olar. Baxın, bax, dibində görürsünüz, kömürlü su var. O qədər gözəl bir şeydir, gülün stresinin qarşısını alır. Sağ olun, takip atmağı unutmayın. Çox xahiş eləyirəm. 22:30-da canlımda hamınızı gözləyirəm.